Dünya tarixində ilklər. Həyatımızın hər günü bir tarixdir. Sizə oyun ərzində 12 sual veriləcək. Tarixin oyundan mübarizə aparmaq istəyirəm. Onda başlayaq. Tarixi abidələr, qalalar, qəsrlər, A variantının olmayacağını düşünürəm. Hansı dövrü əhatə eləyir? Görkəmli tarixi şəxsiyyətlər, Mən Məhəmməd Füzuli. 1945. Sizi qələbə gözləyir yoxsa yox? Amma mən doğru variantı bilirəm. 100 manat itirilməyən məbləğdir. Bilmədiyim yerdən gəldi sual. Milli tarix və mədəniyyətimizlə bağlı suallar tarixin oyununda. Köməkdən istifadə eləyəcəm. Kömək bitib artıq. 8-ci sualı sizə süni intellekt deyəcək. Azərbaycanın ən güclü dövlətlərindən biri B variantı 4. Hansı variantı seçirsiniz? C variantı. Məbləği artırmaqla irəli gedirik. 10 min manatın sahibi olacaqsınız. Bu axşam saat 22-də.